Murovun herkes onu gözlüyor. Dəli dağın üstündən çəkilirsən, qəddini yavaş yavaş düzəldir yorğun vətən. İntizarı dağılır yad olmuş sahillərin, süsləndikcə üç rəngli bayraqla xudafərin. 30 il ümid verib bizi susturan susur, ümidi qırdıqca Azərbaycan ordusu. Bayram havası gəzir şəhərləri, kəndləri, paylandıqca hər axşam qələbə tweetləri. Ah dünya, qəddar dünya, əsridir yalanın, başını əzib keçmir bu zəhərli ilanın. Köhnə səlib havası dolaşdıqca başında, neçə ölkə səhv tutur yenə din savaşında. Tanrı da əsir düşüb siyasətə, siz deyil, o özü bir olsa da elçiləri bir deyil. Şükür, yıxıb dağıdır bu çürüyən bütləri, qanımdan qanat daxan qələbə tweetləri. Şeytan üstlük oynadır erməni kilsəsində, nə Allah sevgisi var, nə inanc hiləsində. Hər keçənə əl açır, hər tərəfdən pay umur, dosta xəyanət edib, kənardan haray umur. İnsanlıqdan danışır, ancaq xəyalında qan. Nə keşikdən əl çəkir, nə ayrılır molladan. Pozur bu oyunları yurdumun igidləri, yayıldıqca dünyaya qələbə tweetləri. Qartal kimi açılır Şuşanın qanadları, yorur cıdır düzünü Qarabağın atları. Haq tutur öz yerini, kökü kəsilir şərin, dağıdır matəmli səsimiz Kəlbəcərin. Açır öz qollarını Kis yolu, Laçın yolu, düzlənir ayağımda dağların qırçın yolu. Aşıb keçir əskərim divarları, sədləri, dilində nəğmə kimi qələbə tweetləri. Bu bizim haqq işimiz, ədalət savaşımız, intiqam ala-ala dikələcək başımız. Vur əskərim, vur deyə əmr eləyir komandan. Qoy bir də yurdumuzda tökülməsin nahaq qan, qayıtsın Qarabağa yenə xoşbəxt çağımız. Başımızın üstündə üç rəngli bayrağımız, qovur öz yuvasına quduzlaşan itləri, Ali Baş Komandanın qələbə tweetləri.